Ne cevap verim? Məsəl var deyir, Paşinyan can hayında jurnalistler de cevap aktarırlar. Dünən biraz çaxır içib yatmışam, sərxoş olmuşam, nə qədər zəhlər gəlib, heç birinə cevap verməmişim. Putin yığıb dəfələrlə, sonra mesaj yazıb ki, ah, xiyar, hardasan, ölmüsən, qalmısan, cevap verdi, narahatıq axı. Belə İran prezidenti yazıb ki, mesaj yazıb ki, Dığay Paşinyan, niyə cevap vermişsən, narahatıq? Mən də yatıb qalmışam. Məlumatları deyim ki, yenə girdim İlham Əliyevin tweetindən öyrəndim. Başqa məlumatım yoxdur. Siz də gözlə qulaqda olun. Təzə məlumat sizə dolanda mənə deyin. Bilimdir.